Şəkidə otun qiyməti 2 dəfə artıb. Bir bağlama yonca 5 manata, təbii ot 4 manata, küləş isə 3 manata satılır. Qıtlıq səbəbindən satışda yerli məhsul yoxdur. Buna görə də ot olan tələbat Aran rayonlarından gətirilən məhsul hesabına ödənilir. Quraqlıq oldu. Ona görə də burada nə ot bitmədi, nədir bir şey. Hamı da gedib Ağcabədi Beyləqan zonasına gətirdi. Ona görə ora getdiyimizdə də orada baha verirlər ki, orada ot yoxdur bu illəri. Otun bahalaşması maldarlıqla məşğul olan insanları çətin vəziyyətə salıb. Bu xərci qarşılamaq iqtidarında olmayan təsərrüfatçılar heyvanları dəyər dəyməzə satmaq məcburiyyətində qalıblar. Bu ildə ətin kilosu ilə otun bir tayın qiyməti eynidir. 5 manata otdur, 5 manata etdir. Özünü sətib ota verəm, ödənmir. Ot da başqa rayonlardan gəldiyi üçün onlar da gətirib burada baha verir. 5 manata pres alıb, presin ucbatından ot olmamaqla əlaqədar. Mal qaranı satdılar. Ötən il 1 hektar ot sahəsi 20 manata biçilirdisə, bu il 30 manata. Bir ot bağlaması 20 qəpiyə bağlanırdısa, bu il 25 qəpiyə. Sahələrdən ot 15 manata daşınırdısa, bu il 20-25 manata kimi qalxıb. Bunun nəticəsində bu il ot bağlaması ötən ilə nisbətən baha satılır. Şəki şəhər İcra Hakimiyyətinin Aqrar Məsələlər Şöbəsinin baş məsləhətçisi Rafiq Məmmədovun sözlərinə görə, bu il əldə olunan ot rayonda bu məhsulu olan tələbatın 38%-ni ödəyir. 2013-cü ildə sahələrdən 163 min ton yem ehtiyatı toplanmışdısa, bu rəqəm 2014-cü ildə 106 min ton olub. Quraqlıq nəticəsində nəinki taxıl sahələrindən küləş çox zəif götürülür, elə ki də otlaq sahələrimiz ləngidi, məhsuldarlıq aşağı düşür. Yem ehtiyatı zəif olduğundan presin qiyməti sərfəli şəkildə deyil, bu da heyvandarlıqla məşğul olan fermerlərimizi narahat edir. Görünən odur ki, bu problem növbəti mövsümə qədər davam edəcək. Fermerlərin isə səbr etməkdən başqa çarəsi qalmır. İlqar Eşəroğlu, Xəyal Əsəbəlizadə, Şəki.